Selamun Aleyküm, hər vaxtınız xeyir, kanalıma videomu xoş gəlirsiniz. Bugün yenə bir sorğu videosu ilə qarşınızdayıq. Dostlar, deməli bugün videomuzda insanlara yaxınlaşaraq haradan olduğunuzu, haralı olduğunuzu bir kəlmə ilə ifadə edin deyə belə bir sual verəsiyik. İsa ilə birlikdə sual verəsiyik. İsa indi kameramanımız olmadığına görə kameramanlıq eləyir. Mən yəni açılışı çəkirəm. Videoda bir İsa verəsiyik, bir mən verəsiyim sualları. Bu formada suallar verəsiyik. Bir de videoyu seçməmişdən əvvəl bilirəm bu dəqiqə heç biriniz like atmağı bəlkə də unudursunuz. Bir like atın, bir dənə də abunə olsanız, olmayan abunə olun ki, əziyyətimizin soyuq deyə indi biraz günəş davadır. Yəni videonu əvvəl son gün başlığını çəkmişik. Video olan günü bəh soyuq var idi. Uzatdıq, çox uzatdıq. Gəlin keçdik videoya. Görək yəni nətərdi. Maraqlı, əyləncəli video hazırlamağa çalışmışıq. Gəlin keçdik. Əvvəl eləyim, əvvəl eləyim. Əvvəl gedək də. Diyan. Diyan. Ama vurdu. Vurdu. Selamun aleyküm brad. Abi sabit. Haral olduğumuzu, sen bir şeyde. Haral olduğumuzu bir kelimeyle ifade edebilirsin. Azerbaycanlı. Bir kelimeyle mi? Haral olduğumuzu. Ne kadın amay gaga. Gence. Gence. Var olun brad. Selamun aleyküm. Özünüzü təqdim edin, zahmet olmasa. Qədimzadə Süphan İlqaroğlu. Haral olduğunuz bir kelimeyle ifade edebilirsin mi? Heyva. Heyva? Ağdaş. Ağdaş. Çox sağ olun, Ağdaş. Salamun aleyküm. Qardaşım, haralı olduğunu bir kəlməli ifadə edə bilərsən? Cənəbəli. Yox, haralı olduğunu yəni bir kəlməli ifadə edə də. Nətəriyəm? Yəni, nə bilim, ən məşhur bir ləhcəvizlə mi deyim, bir sözvizlə mi deyim? Cənəbəli, ona deyim. Oldu, evet. Çox sağ olun. Salamun aleyküm. Aleyküm salam. Özünüzü təqdim edin, zəhmət olmasa. Məmmədli İbrahim. Haralı olduğunuz bir kəlməyini ifadə edə bilərsiniz mi? İfadə edin deyin. Bir kəlməyini, Bərdə. Elə bil, Bərdədə hansı, nə ilə məşhurdur? Yəni, elə bir, dedim, yəni, meyvəsi, imaq. Bərdə nə ilə məşhurdur? Bəhcə. Yəni, bizdə elə şey yoxdur, pendir. Pendir? Ancaq pendir. Çox sağ olun, təşəkkürlər. Salamun aleyküm. Yadaşım, haralı olduğunuzu bir kəlməyini ifadə edin. Oğali. Ağali. Qadan anı olacaq. Gəncə. Yerlində. Var olun biraz. Sağolun. Salamun aleyküm, arkadaş. Salamun aleyküm. Aleyküm. Adınızı özünüzü təqdim edin. Hünər. Sualımız belədir. Haralı olduğunuz bir, bir kəlmə ilə ifadə edin. Şəmkirliyəm. Şəmkirlisiniz? Bəli. Çox sağ olun. Sağ olun. Təşəkkürlər. Salamun aleyküm. Salamun aleyküm. Haralı olduğunuzu bir kəlmə ilə ifadə edin. Arkadaşım, hər üzrə sağ. Salamun aleyküm. Aleyküm salam. Qardaşım, haralı olduğunu bir kəlmə ilə ifadə edə bilərsən? Əncuruz deyir. Haradı? Əncuruz deyir. Yo, haradı yer olaraq. Ucar. Ucar. Qəşəng. Sağ ol. Sağ ol qardaşım. Elvin. Haralı olduğunuzu bir kəlmə ilə ifadə edə bilərsənmi? Gəncəli. Gəncəli, yəni ləhcə baxımından, yəni nəsə məşhurluq. Ağal Gəncəliyəm, qadanam. Çox sağ olun. Belə mənası var. Təşəkkürlər. O bir şey de, salamun aleyküm. Aleyküm salam. Şimdi haralı olduğunu bir kəlməli ifadə elə. Qəbələliyəm. Yani oran bir kəlməli hansı dilsə ilə ifadə eləyə bilərsin. Qəbələni. Bizdə cihdi cihdi belə danışırlar da. Gəl cihdi, get cihdi. Belə də yəni başqa. Hansı sözlə ifadə eləyim bilmirəm. Yani, əsasən bizdə yani ondan istifadə olunur. Yani şəhər yerində əsas. Biraz fərqlidir ləhcə, kənd yerində biraz fərqlidir təbii ki. Bizdə də elə. Əsasən, Azərbaycan Qazaq Qışası Qəbələ. Hə. Sağ olun. Salam aleyküm. Salam aleyküm. Özünüzü təqdim edin. Vüsal Tüsyəndarım. Haralı olduğunuz bir kəlmə ilə ifadə edin. Sualımız belədir. Çeşqa. Cəlav. Cəlav. Cəlav? Hə, bəllik. Salam aleyküm. Haradansız? Vallahi haralı olduğumu bir kəlmə ilə ifadə edə bilmərəm. Füzuldənəm bəyən belə.
Qızıldan. Yəni nə sən öyrə? Özüm qaxlı. Siz hardansı? Ağdamlı. Biz Ağdamlıyıq. Çox sağ olun. Təşəkkürlər. Sağ olun. Salam aleykum. Aleykum salam. Yaşım halal olduğu bir kəlmə ilə ifadə elə. Yəni Kəlbəcəriyəm mən. Bir məşhur bir söz və yaxud bir nə bilim. Kəlbəcər. Sağ olun, var olun. Dostlar, deməli suallarımız əsasən davam edir. Yəni maraqlıdır. Belə mailə gəlin, maraqlıdır yəni suallarımız, cavablarımız da. Bir yəni əməyimizin qarşılığı olaraq oradan bir like atın. Bir dənə də ora abunə olun da, daha olan olursunuz. Belə, gəlin indi başqa insanlara sual verək. Görək yəni harda yaşayanlar olur, yəni Gəncədə. Əsasən bu sorğunu Gəncədə keçiririk, Sabir küçəsində. Görək yəni Gəncədə kimlər var, nə ilə ifadə edirlər özlərini, ləhcələri ilənmi, ya yeməkləri ilənmi, ya gəzişləri ilənmi, nə mi? Baxaq da, fərqli-fərqli getdik, gəlin. Kəsədə. Kim salam? Rəşim, haralı olduğu bir kəlmə ilə ifadə edə. Haralı olduğunu bir kəlmə ilə ifadə edəyim. Qaxa gedək mi, sülhüyü yax mı? Qaxlı? Aha, qaxlı. Sətta yerli mi tapmışıq? Kameraman da qaxlıdır. Yaxşı görür. Yaxşı, xoş. Çox sağ ol. Salam aleykum. Salam eləki. Özünüz təqdim edin. Quliyev Talih. Haralı oldunuz bir kəlmə ilə ifadə edin. Sualımız budur. Şəmkirli. Şəmkirli yəni maşınınla, pulunla, şöhrət pərəzliyinlə tanınır. Çox sağ olun, fikirlə. Təşəkkürlər. Sağ olun. Paylaşasın da YouTube'da Settar İsrafilov. Yani olan paylaşa. Ha, paylaş. Settar İsrafilov YouTube'da yazınız gelir. Çok sağ ol. Selamun aleyküm be. Aleyküm selam. Nasıl saygı demeliyiz artık? Musa. Evet. Musa. Nece? Musa. Ha, Musa. Her an olduğu bu nece ifade edeyim dersin? Hem de olsun ki Burat Ahmetli çağırdı. Ahmetli, Bakı. Evet, Ali Burat. Öz yerlimi taptım da yani. Dostlar, deməli videonun sonuna gəldik, çıxdıq. Videonu bəyəndiyisiniz, əgər bir like atın, bir də fikirlərinizi bildirin. Sizin istədiyiniz suallarınızı yorumlara yazın. Əvvəlki yorumlarda bir iki nəfər olubdur, yazıbdır suallarını. O sualları da gələcək videolarda verəsiyik. Yəni suallarımız çoxdur. Yəni sorğularımız, fikrimiz olan suallar, yorumlarda suallar nəzərimizdədir. O suallar da gələcək sorğularda keçəsiyik. Yəni verəsiyik də insanlara yaxınlaşıb. Yəni, bu videolar demək olar qurma deyil də, normal narıram? Mən sal verəsən. Demədən göstər. Aha, deməli dostlar, gəlin bir dənə axırıncı sualımızı da dağızıb zurnanı, yox, axırıncı sualımızı da gəlin kameramandan verək. Deməli, əziz kameraman müəllim dayı, haralı olduğunuzu bir kəlmə ilə ifadə edin sualına cavab verin. Xahiş olunur, zəhmət olmasa, müəllim dayı. Haralı olduğumu bir kəlmə ilə ifadə edeyim. İçəri şəhər. İçəri şəhər oradır. İçəri şəhər tanımırsan sən? Tanımıyorum, İçəri şəhər. Qız qalası. Qız qalası. Alov güllələri. Alov güllələri. Hara olur ora? Bakı. Ha, bu Bakılıdır. Hiss elədim. Özüm. Elə bilsən, bilməyəm mi? Bilməyəm, amma deməyəm. Daha bunu aşağıda yorumlara yazarsınız, haralıyam deyə. Olma ortada biləsizlər, harada yıxdır, rəvanım var. Bir nəfər qaxlı çıxmışdı, oradan biləsizlər. Elə bilsiniz, bilməyəm mi? Bilməyəm, amma deməyəm. Sağ olun, gələcək videolarda görüşərik, özünüzə yaxşı baxın. Sağ olun.